Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində əsas məsələ talk show'suna baxırsınız. Məlumdur ki, Azərbaycan Respublikasının xarici siyasətinin əsas prioritetlərindən biri dünyanın ayrı-ayrı dövlətləri ilə yaxın münasibətlər yaratmaq, ölkəmizin milli və dövləti maraqlarını dünyada daha yaxından təbliğ edib tanıtmaqdır. Bu nöqteyi nəzərdən sözsüz ki, beynəlxalq təşkilatlar çərçivəsində də Azərbaycan dövləti mühüm addımlar atır. Vətən müharibəsindən sonra yaranmış yeni reallıqlar şəraitində həmin təşkilatlardan, ayrı-ayrı ölkələrdən səsləndirilən bəyanatlar, o cümlədən ölkəmizdə keçirilən beynəlxalq əhəmiyyətli tədbirlər də onu deməyə əsas verir ki, artıq Azərbaycanın yeritdiyi xarici siyasət kursu ilə dünya ölkələri, belə deyək, barışırlar və bunu mühüm amil kimi qəbul edirlər. Bugün studiyamızda bu məsələləri ətraflı şəkildə qonaqlarımızın iştirakı ilə müzakirə edəcək. Beləliklə, onları sizə təqdim edərək proqramımıza başlamaq istərdim. Cavanşir Feyziyev, Avropa İttifaqı Azərbaycan Parlamentarası Əlaqələr Komitəsinin həmsədri. Cavanşir, mən studiyamıza xoş gəlmişsiniz. Azərbaycan Parlamentinin deputatı eyni zamanda. Və Natali Gule, Fransa Senatının Qanunvericilik Komissiyasının vitse-prezidenti. Natali xanımı da studiyamızda salınmaq istərdim. Xanım Gule, verilişimizə gəldiyiniz və iştirak etdiyiniz üçün sizə təşəkkür edirik. Sanırım, mən icazə verir sizə Natali xanımla başlayaq. Bilirik ki, may ayının 20-sində Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşəbbüsü ilə Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda müzakirələr keçirildi. Həmin müzakirələrdə Azərbaycan Prezidenti İlham Əliyev də iştirak etdi. Çox mühüm, əhəmiyyətli, belə deyək, çıxışında məsələlərə toxundu Prezidentimiz. Və bu nöqtəyi nəzərdən Madam Gule'nin gəlin fikirlərini öyrənəm. Madam Gule, donc, je voudrais bien avoir vos impressions sur cette conférence. Je sais que vous êtes aussi. Xanım Gule, sizin de fikrinizi bilmek maraqlı olar. Çünkü siz de Nizami Beynəlxalq Mərkəzinin üzvüsünüz. Bu konferans sizde hansı təəssüratlar yarattı? Laissez cette conférence. Alors, c'est quand même techniquement déjà un exploit. Təşkilatı səviyyə həqiqətən möhtəşəm idi. Dünyanın dörd bir tərəfindən minlərlə insanı ekran qarşısına yığmaq bu baxımdan möhtəşəm idi. C'était déjà un exploit technique. Ensuite, je dirais que les questions étaient moins intéressantes que les réponses du président. Ən əsası, cavablar suallardan daha maraqlı idi. Dünyanın böyük şəxsiyyətlərinin suallarına cavab verərkən, cənab İlham Əliyev regionun gələcəyi və regionda sülhlə bağlı yol xəritəsini göstərdi. Onun çıxışını dinləmək olduqca maraqlı idi. Bir halda ki, siz cənab prezidentin çıxışına toxundunuz, təklif edirəm ki, çıxışdan bir fragmentə birlikdə baxaq. Sonra müzakirəyə davam edərik. Cənab prezidentin çıxışından həmin hissəyə baxaq, sonra müzakirəmizi davam etdirəcəyik. Buyurun. Ümid edirik ki, vaxt gələcək və biz sözün əsl mənasında Cənubi Qafqazda fəal əməkdaşlıqdan və inteqrasiyadan danışacağıq. Biz artıq çox mühüm təkliflərlə və təşəbbüslərlə çıxış etmişik və geri gəlmişkən, onlar 10 noyabr 2020-ci il tarixli bircə bəyanatda dəhsil olunub. Bu, xüsusən də kommunikasiyaların və yeni daşımalar dəhlizlərinin açılması ilə bağlıdır. Sizə deyə bilərəm ki, bu layihənin həyata keçirilməsi ilə bağlı iş artıq başlayıb. Azərbaycan bu məqsədlə artıq texniki və maliyyə imkanlarını ayırıb. Zəngəzur dəhlizi açıldıqdan sonra bütün region ölkələri üçün yeni imkanlar yaranacaq. Bu səbəbdən bildirmək istəyirəm ki, Azərbaycan əməkdaşlığa və ümumi gələcəyimizin planlaşdırılmasına açıqdır. Çünki biz istəsək də, istəməsək də qonşuyuq və yanaşı yaşamalıyıq və bir daha bu bircə yaşamanı öyrənməliyik. Bu asan deyil, emosiyalar burada var. Xüsusən də Azərbaycan xalqı azad edilmiş torpaqlara səfərlər etdiyi zaman və tam yerlə yeksan olunan yerləri görəndə siz yəqin ki, təsəvvür edə bilərsiniz, hansı hisslərə keçirirlər. Lakin siyasətçilərin rolu öz gündəliklərini müdafiə etməkdən və yalnız qarşılıqlı fəaliyyət sayəsində regionda dayanıqlı inkişafın, sülhün və təhlükəsizliyin olacağını izah etməkdən ibarətdir.
Tanışım, bundan əvvəl də prezidentimiz biz bilirik ki, deməli, həm vətən müharibəsinin getdiyi günlərdə, sonra 26 fevralda da bu xarakterli yəni, tədbirlərdə iştirak etmişdi, o cümlədən mətbuat konferansı da olmuşdu və dünyanın müxtəlif ölkələrindən media quruluşlarının təmsilçiləri orada iştirak etmişdilər. Eyni zamanda sonuncu dəfə ADA Universitetinin keçirdiyi tədbirdə də Azərbaycanın bu yeni reallıqlar şəraitində nə istədiyini, nə etmək istədiyini ortalığa qoymuşdu. Bax, Madam Guleynin söylədiyi fikirə diqqət etdinizsə, bu konferans haqqında da, bu tədbir haqqında da eyni cümləni işlətdi. Bildirdi ki, cavablar çox aydın, yəni regionun gələcəyi üçün Azərbaycan dövlətinin nələr etmək istədiyini ortalığa qoymuş oldu. Bu nöqteyi nəzərdən sizin təhlilinizi eşitmək bizim üçün maraqlı olardı. Çünki illərdir bu məsələlərin içərisində siz Avropa siyasətini, dünya siyasətini çox yaxşı bilirsiniz. Buyurun, söz sizdədir. Çox sağ olun, Elnar müəllim. Aslında bütün bu keçmiş 30 il ərzində torpaqlarımız işğal altında olduğu zaman da Azərbaycan öz iqtisadi inkişafını daim sürətləndirib və bunun üçün vasitə və mexanizmlər tapılıb, istifadə olunub və dünyanın bir çox bölgələri ilə, o cümlədən Avropa İttifaqı ilə sıx əməkdaşlıq yaranmışdı. Lakin bu 44 günlük savaşdan sonra torpaqların işğaldan azad edilməsi tamamilə yeni bir reallıq yaradıb və bu reallıq təkcə Azərbaycanın imkanlarını əks etdirmir. Eyni zamanda bütövlükdə Cənubi Qafqaz bölgəsini dünya üçün, o cümlədən Avropa İttifaqı üçün yeni bir tərzdə təqdim edir. Və bu yeni reallıq şəraitində istər Avropa İttifaqı, istər dünyanın digər ölkələrinin bu bölgə ilə və xüsusilə Azərbaycanla da əməkdaşlıq imkanları qat-qat genişlənmiş olur. Əslində, ölkə başçısı bu tipli tədbirlərdə, beynəlxalq miqyaslı tədbirlərdə hər dəfə Azərbaycanın mövqeyini bir daha dünya birliyinin diqqətinə çatdırır. Əgər savaşa qədər ki tədbirlərdə və görüşlərdə prezident baş vermiş hadisələri şərh edirdisə, bugün artıq münaqişə bitib və münaqişə ilə bağlı bütün məsələlər arxa plana keçib və hal-hazırda cənab prezident bütün görüşlərində və o cümlədən Nizami Gəncəvi mərkəzi ilə görüşdə də artıq bugünkü reallıqdan çıxış edərək sonrakı addımları şərh edir və Azərbaycanın yeni reallıqda hansı addımlar ata biləcəyi və bölgəni də sülh və təhlükəsizliyi təmin etmək üçün nələr edə biləcəyini dünya birliyinə çatdırır və şübhəsiz bu Azərbaycanın bir tərəfdən sülhpərvər mövqeyinin dünya birliyinə çatdırılması, digər tərəfdən dünya birliyinin üzvləri tərəfindən Azərbaycanın mövqeyinə dəstək qazanılmasıdır. Üçüncü bir tərəfdən bölgə dövlətləri üçün, eyni zamanda ilk növbədə Ermənistanın özü üçün yeni bir imkanların açılması deməkdir. Faktik olaraq, prezident bu Azərbaycanın atacağı addımların şərhini verməklə əslində Ermənistan üçün yol xəritəsini göstərmiş oldu ki, Ermənistan hansı addımları atmaqla ölkədə və bölgədə sabitliyə nail ola bilər, ölkənin daxilində iqtisadi, sosial inkişafa nail ola bilər və bu 30 il ərzində Ermənistanın özünün düşdüyü dalandan Ermənistanın çıxması mümkün ola bilər. O cümlələr işlədir ki, gecikib Ermənistan, yəni gecikir müəyyən adımlar atmaqda. Bəli, və bu baxımdan, yəni açıq-aşkar prezidentimizin çıxışında o mesajlar var idi. Bəli, və bu baxımdan, bütün bölgədə maraqlı olan ölkələr. Cənab prezidentin açıqladığı layihələr və gələcəyə istiqamətlənmiş planlar, proyektlər, İlk növbədə Ermənistan siyasi dairələri üçün və Ermənistan cəmiyyəti üçün daha maraqlı olmalıdır. Çünki bəlkə bu sualı Madam Guleyə verək. Bəli, məmnuniyyətlə. Davam edərsiniz. Votre collègue, Madam Guley, il dit que les messages dans cette conférence, les challenges dans cette conférence. Burada cənab prezident bütün dünyaya mesaj verdi. Mesaj təkcə Azərbaycanın gələcəyi ilə bağlı deyildi. Burada post-müharibə dövrünün reallıqlarından da söz açıldı. Çıxış həm də bütün Cənubi Qafqaz regionunun gələcəyi barədə idi. Xanım Qule, Ermənistan da bura aiddi. O dedi ki, biz birgə yaşamağı öyrənməliyik. O cümlədən Ermənistan tərəfin mövqeyinə baxdıqda isə görürük ki, onların siyasətçiləri tam başqa şeylərdə, revanşizmlə danışırlar. Bəli, Azərbaycanı qaralayırlar. Cənab İlham Əliyev bunu dayandırmağa nail oldu.
Oui, bien sûr, il faut le vivre ensemble, mais déjà il faut que birgə yaşamaq üçün regionu bərpa etmək, etimadı bərpa etmək lazımdır. Çox iş görülməlidir. Detallara varmadan deyim ki, cənab İlham Əliyev tamamilə haqlıdır. C'est un long travail, mais c'était vraiment intéressant. Malheureusement, nous voyons madame Goulet donc les différents pays qui donc soutiennent Madam Gule, təəssüf ki, bəzi ölkələr Ermənistandakı revanşist qüvvələri dəstəkləyir. Bu da revanşizm meyllərini gücləndirir. Xanım Gule, gəlin etiraf edək ki, burada sizin ölkəniz də mənfi rol oynayır. Bu barədə Fransa və Ermənistan siyasətçilərinə nə demək istəyirsiniz? Alors, vous savez, moi je suis de l'ancienne école. Pour moi, la France doit parler d'une seule voix. Mən köhnə məktəbin mənsunuyam. Mənim üçün Fransada bir qanun var. Xarici İşlər Nazirliyinin mövqeyi parlamentin mövqeyindən daha yumşaq idi. C'est la première fois dans l'histoire que des parlementaires de haut niveau comme les présidents d'assemblée etc. Fransa tarixində ilk dəfə parlamentin rəhbəri Ermənistana getsə də Azərbaycana gəlmədi. Məsələni tarazlaşdırmaq üçün prezident müdaxilə etdi. Bu dəfə isə bu tarazlıq pozuldu. Malheureusement, il y a une rupture de cet équilibre. Alors, ce que je veux dire à nos amis azerbaïdjanais, c'est que Azərbaycanlı dostlarıma demək istəyirəm ki, heç də bütün fransızlar bu mövqeyi bölüşmür və bizdə sülh tərəfdarı olanların mövqeyi daha güclüdür. Et j'ai vu ce matin notre ambassadeur de France à Bakou. Mən bugün Fransanın Bakıdakı səfiri ilə də görüşdüm və bizim sülhlə bağlı təkliflərimiz var. Aider justement à gagner la paix. Donc j'espère qu'on pourra en parler. Et hier, justement, il y avait un sujet très intéressant qui a évoqué le président Aliyev. C'est la question des mines antipersonnelles. Dünənki çıxışımda cənab İlham Əliyev də çox haqlı olaraq piyadalar əleyhinə minaların yaratdığı təhlükəyə toxundu. Kilometrlərlə əraziyə səpələnmiş minlərlə mina köçkünlərin evinə qayıtmasına mani olur. Minalar təhlükə mənbəyidir. Şose və dəmir yollarının tikintisinə mani olur. Ermənistan isə xəritələri vermir. Bien sûr, mais c'était comme ça au Kosovo, c'était comme ça en Croatie. C'est quelque chose qu'on connaît bien en France. On a beaucoup aidé la Croatie. On a aussi beaucoup aidé au Kosovo dans le passé. Eyni hal Kosova və Xorvatiyada da yaşanır. Fransa da bu məsələdən yaxşı xəbərdardır. Une partie de ce territoire, je crois qu'on Biz hər iki tərəfə kömək etdik. İndi Fransa Azərbaycana mina təmizləmə işində kömək edə bilər. Kömək təklif edənlər də çox olacaq və bu kömək konkret olaraq sülhə xidmət edəcək. Xanım Gule, necə fikirləşirsiniz? Fransa hökumətinin və parlamentinin bu yanaşmasından sonra Fransa sülh yaratmaq üçün vasitəçi rolunu itiribmi? Alors justement, le président Aliyev a dit une chose tout à fait intéressante hier. Puisque les territoires sont globalement revenus à leurs propriétaires, c'est-à-dire à l'Azerbaïdjan, le groupe de Minsk, il a Cənab İlham Əliyev dünən çox maraqlı bir məsələdən danışdı. Dedi ki, torpaqlar əzəli sahibinə, yəni Azərbaycana qayıdıbsa, o zaman Minsk qrupunun mövcudluğu üçün bir səbəb qalmayıb. Donc il faut soit dissoudre complètement ce groupe de Minsk qui de toute façon n'a rien fait pendant 20 ans. Qrup münaqişəni həll etməliydi. Münaqişə də həll olunub. Bu qrup ya ləğv edilməli, ya da ona başqa missiyalar həval edilməlidir. Bu missiya sülhün bərqərar olması ola bilər. Mənə elə gəlir ki, Fransaya bu qrupda artıq yer yoxdur. Fransa retrouve une position d'équilibre et reste dans le dispositif où elle est remplacée par les Européens, vous savez? Fransa ya balanslaşdırılmış mövqe tutmalı, ya da digər Avropa ölkəsi ilə əvəzlənməlidir. Qrup yarananda Heydər Əliyev və Jak Şirak razılaşmışdılar. Əgər Fransa bərabərliyi təmin edə bilmirsə, qrupdan çıxmalıdır. Siz öz mövqeyinizi Fransa hökumətinə rəsmi şəkildə bildirmisinizmi? Je crois que tout le monde connaît ma position, vous savez, je la cache pas. Mənim mövqeyim hamıya bəllidir. Mən mövqeyimi gizlətmirəm, lakin asan deyil. Erməni lobbisi çox güclüdür. Başqa məsələlər də var. Il y a une très forte diaspora arménienne et je crois qu'aujourd'hui c'est assez compliqué de faire entendre cette voix, mais je vais m'y employer.
Oui. OK. On va continuer avec vous. Cansur müəllim, əslində biz burada yenə də bu beynəlxalq konfransın əhəmiyyəti haqqında, yəni Nizami Gəncəvi mərkəzinin keçirdiyi beynəlxalq konfransın əhəmiyyəti haqqında danışa bilərik. Çünki konfransda dünyanın sayılıb seçilən siyasi liderləri iştirak edirdilər. Yəni onların fikirlərinə diqqət yetirdikdə biz nəyi müşahidə edirdik? Bəlkə siz bu suala cavab verəsiniz, Cansur müəllim. Şübhəsiz bu tədbirdə iştirak edən insanlar dünyanın müxtəlif bölgələrində hər birisi bir siyasi çəkisi olan siyasətçilərdir və kifayət qədər siyasi, beynəlxalq siyasi fəaliyyətdə təcrübəsi olan insanlardır və onlar bölgəmizdəki reallıqları dərindən bilirlər, çünki bütün əvvəlki illər ərzində də Nizami Gəncəvi mərkəzinin bütün tədbirlərində ölkə başçısı onlara münaqişənin tarixi və həmin dövrlərdəki durumu haqqında kifayət qədər geniş məlumat vermişdi. Və bu siyasətçilər tərəfindən, Nizami Gəncəvi mərkəzinin üzvləri tərəfindən Azərbaycan həqiqətlərinin bilinməsi və Azərbaycanın haqlı mövqeyinin dəstəklənməsi, əlbəttə Azərbaycanın həqiqətlərinin bir daha dünya miqyasına çıxarılması, dünyanın fərqli ölkələrinə çıxarılması. İkincisi də diqqət eləsiniz, Cavanşir müəllim, onların böyük əksəriyyəti, yəni o liderlərin böyük əksəriyyəti prezidentimizdən dünyanın ayrı-ayrı bölgələrindəki mövcud problemlərlə bağlı tövsiyələr, məsləhətlər istəyirdilər. Yəni bunu da biz müşahidə edirik. Bəli, çünki artıq Azərbaycanın bu münaqişəni həll edib başa çatdırmaqla dünya miqyasında mövcud olan bütün münaqişələr haqqında fikir yürütmək və ya mülahizələr irəli sürmək kimi mənəvi bir haqqı yaranıb. Bu haqq nədən yaranıb? Çünki dünyanın və xüsusilə beynəlxalq təşkilatların, Birləşmiş Millətlər Təşkilatı kimi bir universal qurumun, Avropa İttifaqı kimi böyük bir güc mərkəzinin uzun illər ərzində, 30 ilə yaxın müddətdə həll edə bilmədiyi bir problemi Azərbaycan öz gücünə həll edib. Yəni, beynəlxalq birliyin qəbul etdiyi qətnamənin tətbiqini Azərbaycan özü təkcə yerinə yetirib. Bu, həm böyük güc deməkdir, bu, həm böyük siyasi çəki deməkdir artıq Azərbaycan üçün dünya siyasətində və ona görə Azərbaycan prezidentinin dünyanın müxtəlif bölgələrində baş verən hadisələrə münasibəti hamı üçün diqqətə layiqdir, hamı üçün maraqlıdır. Və faktiki olaraq Azərbaycan öz torpaqlarını geri qaytarmaqla və bölgənin mənzərəsini dəyişməklə dünyaya bir nümunə göstərmiş oldu. Və bu nümunədən hamının, o cümlədən Avropa İttifaqının da öz beynəlxalq siyasətini tənzimləmək baxımından öyrənələsi, öyrənəcəyi bir çox şeylər vardır. Cansu müəllim, indi Türkiyəyə gəlin bağlanaq. Yenə də Avropa İttifaqı məsələsi, Avropa Parlamenti qəbul olunan bəzi dırnaqarası qətnamələr var. Onunla əlaqədar sizə suallarımız olacaq. Türkiyədən bizimlə bağlantıda Mehmet Akif Okur, Yıldız Teknik Üniversitetinin Siyasət Bilimi və Beynəlxalq Münasibətlər Bölümünün rəhbəri, Profesor Doktor. Mehmet bəy, salamlayıram sizi, qardaş Azərbaycandan. Can qardaşlarımıza salam olsun. Necəsiniz, nasılsınız? Çox təşəkkür edərim. Biz də qardaşlarımıza çox selam ediyoruz. Türkiyədən, İstanbuldan, Can Azərbaycana selamlar. Evet. Hocam, nasıl anlatayım? Yani biz bu post-münaqişə dövründə, yani savaştan sonra həm Türkiyəyə qarşı, həm Azərbaycana qarşı saysız, hesabsız ittihamlar, haqsızlıqlar müşahidə edirik. O cümlədən də Avropa institutları tərəfindən, bəzi Avropa institutları, yəni söhbət konkret Avropa parlamentosundan gedir, Azərbaycana və Türkiyəyə qarşı ədalətsiz qətnamələr qəbul edirlər. Halbuki, real mənzərə göz qabağındadır. Yəni, işğaldan qurtardığımız torpaqlarımızda Ermənistanın vandal rejiminin nələr etdiyi məscidlərimizi, dini, mədəni abidələrimizi, tarixi abidələrimizi yer üzündən sildiyi və hər kəsin bugün ruhlar şəhəri, xəyallar şəhərləri adlandırdıqları Füzuli, Cəbrail, Ağdam, digər bölgələrimizdə yapılanlar göz qabağındadır. Sizcə bu cür ədalətsizlikləri həyata keçirən Avropa Parlamentinin bəzi marginal dairələri nəyə nail olmaq istəyirlər və bu cür qətnamələr qəbul etməklə sizcə bu həm Avropa qitəsinin, həm də dünyanın özünün gələcəyi üçün daha ağır problemlərin yaranmasına gətirib çıxarmayacaqmı ki, erməni vandalizminə bu cür, belə deyək, dolayısıyla yaxud da bil vasitə dəstək verilməsi üçün atılan addımları əgər biz şərh etsək, təhlil etsək. Buyurun, söz sizdədir. Çok doğru söylüyorsunuz. Hem kendilerine yazık ediyorlar,
hem Ermenilere yazık ediyorlar hem de bölge barışına yazık ediyorlar. Biraz evvel burada programda siz de ifade ettiniz. 30 yıl boyunca bu sorunu çözmediler. Uluslararası hukukun tüm verilerine göre Azerbaycan'ın haklı olduğu bu meseleyi 30 sene boyunca çözmeden bir kenarda tuttular. Şimdi mesele çözülme yoluna girmişken yeniden arada sorunların kalmasını istiyor gibi davranıyorlar. Halbuki bu meseleler çözülebilse, Kafkasya'da barış hakim olabilse, normalleşme yaşanabilse, bundan bölgede yaşayan herkes kazanacak. Avrupa'nın da, Amerika'nın da, diğer büyük güçlerin de hepsinin de menfaati meselenin köklü olarak halledilmesi. Ancak Avrupa Parlamentosu'nun aldığı kararda görüldüğü gibi yine Fransız Cumhurbaşkanı'nın bu işte Facebook üzerinden attığı mesajda görüldüğü gibi Avrupa'daki biraz Müslüman karşıtlığını, efendim kabartılan Türk karşıtlığını, bu ırkçı, aşırı sağ popülist hareketleri, bunları siyasi desteğe dönüştürmek, bunların uyandırdığı duyguları siyasi desteğe dönüştürmek için bölge barışını tehlikeye atan, rövanşçı duyguları kabartan çok yanlış siyasi mesajlar veriyorlar. Halbuki Azerbaycan'ın topraklarını geri almasının ardından yapılan anlaşmanın uygulanmasını desteklemeleri lazım. Yani ihtilafın orta yerden kalkışını desteklemeleri lazım ki normalleşme olsun. Bunlardan hiç bahsetmiyorlar. Geçtiğimiz 30 yıl boyunca bu büyük işgal yaşanmamış, buradaki katliamlar yaşanmamış, burada her türlü suç, savaş suçu, insanlığa karşı suç Ermeni çeteler tarafından işlenmemiş gibi bunların hepsini yok sayarak davranıyorlar. Ve maalesef bunun sonuçlarından herkes zarar görüyor. Biz şimdi Ermenistan seçimlerini takip ederken görüyoruz ki bu sorumsuz açıklamalar, Avrupa Parlamentosu'nun kararı, diğer bazı Avrupalı siyasi liderlerin açıklamaları, yine Amerika'nın çok yanlış bir biçimde yanlış tarafı ikaz ederek Kafkasya'daki hadiselere müdahil olmaya çalışması tekrar çatışmacı duyguları kabartmış vaziyette Erivan'da ve işte seçim tartışmalarında geleceğe bakalım, geleceğe komşularımızla beraber bakalım demek yerine savaşı yeniden başlatma vaatlerinin gündeme oturduğunu görüyoruz. Hı hı. Ve tabii bunun da yine, bundan da en fazla kaybedecek olan yine Ermenistan olacaktır. Onun da altını çizelim. Bugünün Kafkasya'sı 30 sene öncesinin Kafkasya'sı değildir. Biz baktıkça tabii çok mutlu oluyoruz. Çok güçlü bir Azerbaycan var. Tarihinin en güçlü dönemini yaşıyor her anlamda. Bu kazanılan büyük başarı bunun sonuçlarından bir tanesi. Ama biz diğer alanlara baktığımızda da bunu görüyoruz. Yine Türkiye, Kafkasya'da barışın, istikrarın korunması, Azerbaycan'ın hukukunun korunması konusunda tüm kararlılığını koruyor, muhafaza ediyor. Dünyanın diğer coğrafyalarına bakıldığında bu haklılığı gören çok geniş de bir kamuoyunun evet. olduğunu görmemiz lazım. O evet. yüzden bu mesajlar yanlış mesajlar. Batı kamuoyu işte efendim savaş esirleri var diye kandırılıyor. Bu doğru değil. Savaş esiri statüsünde olanlar Azerbaycan tarafından zaten serbest bırakıldı. Ama Ermenistan'da savaşı sürdürmek isteyenlerin Azerbaycan topraklarına göndermiş olduğu unsurları uluslararası hukuk açısından bu kapsamda görmek mümkün değil. Evet hocam. Yine sınırın çizilmesiyle ilgili meselede de aynı çarpıtmaların, yanlış bilginin dünya kamuoyuna aktarıldığını görüyoruz. Evet. Tüm teşekkür bunların düzeltilmesi lazım. Ben teşekkür ederim. Çok sağ olun. Teşekkür ederim size. Minnettarım fikirlerinize göre. Sağ olun Mehmet Bey. Bu meseleyle alakadar Cavanşir Məlim, Mehmet Bey de toxundu. Yani Avropa Parlamentinin
bəzi tam demeyek, belki Avropa Parlamenti demeyek tam, çünkü orada da müəyyən yani sağlam qüvvələr var ki, Azərbaycanla münasibətləri dərinləşdirmək, genişləndirmək istəyirlər. Yəni bu məsələlərlə siz daha yaxından məşğul olursunuz, amma yenə də həmin marginal dairələr dırnaqarası istəklərinə çata bilirlər. Müəyyən qətnamələrin qəbul olunması nöqteyi nəzərinə, xüsusilə də son müharibədən sonra bu harbi əsirlər, dırnaqarası harbi əsirlər məsələsini yenə də gündəmə gətirirlər. Halbuki birinci Qarabağ müharibəsindən sonra Ermənistan nə qədər Azərbaycanın həm mülki vətəndaşlarının girov götürmüşdü, hərbi əsirlərini qaytarmamışdı. Bu məsələlərə səssiz yanaşan həmin marginal dairələr bugün bizi olmayan bir hərbi əsir məsələsində ittiham edirlər. Niyə və nəyə nail olmaq istəyirlər? Bu barədə artıq kifayət qədər mətbuata da açıqlama vermişik dünənki qəbul olunmuş qətnamə barəsində. Demək, erməni diasporunun hazırladığı qətnamə layihəsi Avropa Parlamentinin web saytında yerləşdirilib və müzakirələr ərəfəsində dəfələrlə bizim Avropa Parlamenti ilə Avropa Parlamentində Cənubi Qafqaz üzrə səlahiyyətli şəxslərlə məsləhətləşmələrimiz və müzakirələrimiz olub. Əslində, layihənin ilkin variantında, ilkin mətnində Azərbaycana qarşı çox sayılı əsassız iddialar yer alırdı və bu iddialar haradan götürülüb? Ermənistan mətbuatında və eləcə də erməni diasporu tərəfindən Avropa mətbuatında yayılan Azərbaycana qarşı əsassız iddialar, ittihamlar, saxta məlumatlardan götürülüb. Bilirsiniz, bu bizim üçün yeni deyil. Əslində, Avropada bir sıra siyasətçilərin erməni diasporu tərəfindən idarə olunduğu bizə yaxşı məlumdur. Bu yeganə bir qətnamə layihəsi deyil Azərbaycana qarşı qeyri-obyektivlik nümayiş etdirən. Amma işin digər tərəfi var ki, Avropa Parlamentinin belə bir qətnamə qəbul etməsi əslində yerdə, bölgədə, vəziyyətə heç bir təsiri yoxdur. Bunu bizim üçün əsas məsələ odur ki, Ermənistan bunu başa düşsün və bütün səylərini bu cür lazımsız kağız parçalarının qəbul edilməsinə yox, qonşu dövlətlərlə öz münasibətinin normallaşdırmasına yönəltməlidir Ermənistan. Əgər onlar bu 30 il ərzində gəlib yetişdikləri dalandan çıxmaq istəyirlərsə, çünki indi Ermənistanın bu vəziyyətdən nə qətnamə, nə Amerika prezidentinin soyqırım ifadəsi, bu kimi sənədlər Ermənistanı xilas edə bilməz. Ermənistanın sonunda yenə də Azərbaycan və Türkiyə xilas edəcək. Əgər Ermənistan qonşu dövlətləri ilə səmimi münasibətlər qurmaqda maraqlı olsa və Azərbaycan tərəfindən atılan addımlar da məhz Ermənistana bu istiqamətdə çağırışlar etməkdən ibarətdir ki, siz bütün bu avantürist qətnamələri və s. lobbiçilik fəaliyyətlərini Azərbaycana qarşı qara təbliğatınızı dayandırın və öz işinizlə məşğul olun, öz ölkənizin iqtisadi-sosial vəziyyətini yaxşılaşdırmaqla məşğul olun və bunun üçün də Azərbaycanla bütün sərhədlər yenidən bərpa olunmalı və Azərbaycana və Türkiyəyə qarşı bütün iddialar aradan qaldırılmalıdır. Və ona görə də Avropa Parlamentinin və hər hansı bir digər beynəlxalq təşkilatın indən sonra, torpaqlarımız azad olduqdan sonra Azərbaycana qarşı hər hansı bir sənəd qəbul etməsi, bu heç də Azərbaycanı öz izlədiyi siyasətdən döndərə bilməz. Əslində, baxın, Avropa Parlamenti necə qətnamə qəbul edir və onunla eyni zamanda Avropa İttifaqı, yəni Avropanın hökuməti tamamilə daban-dabana zid siyasət yürüdür bölgədə. Yəni Avropa İttifaqı Azərbaycanla əməkdaşlığı daha da genişləndirmək arzusundadır və bununla məşğuldur. Eyni zamanda Avropa deputatları öz hökumətlərinin bölgədə apardığı siyasətə ən azından fayda verməyən bir qətnamə qəbul edirlər. Bəli. Madame Goulet, comment vous voyez donc les futurs des liens entre l'Azerbaïdjan et l'Union européenne? Surtout dans ces jours, nous voyons que donc dans le Parlement européen, les députés ils adoptent. Görürük ki, Avropa Parlamenti deputatlar Azərbaycan əleyhinə qeyri-obyektiv qətnamələr qəbul edirlər. Injuste, disons comme ça. Alors, écoutez, je vais essayer d'être clair. Pendant la Deuxième Guerre mondiale,
Les Azerbaïdjanais ont fait la guerre à côté de la résistance française. Vous savez que il y a des villages en France où il y a des İkinci Dünya Müharibəsində Azərbaycanlılar müqavimət hərəkatında fransızlarla Çin-Çinə vuruşdular. Elə yaşayış məntəqələri var ki, orada müqavimət hərəkatının qəhrəmanı olan Azərbaycanlıların da heykəlləri yer alır. Je crois qu'il faut renouer des liens de confiance avec les pays européens. Vacib məsələlərdən biri də Avropa ölkələriylə qarşılıqlı inamı möhkəmləndirməkdir. İlk növbədə isə Ermənistanla barışıq əldə etmək lazımdır ki, bunu da cənab İlham Əliyev çox gözəl vurğuladı. Görünür ki, Avropada Azərbaycanın çox qeyri-adi obrazı var. Azərbaycana qarşı bu mövqeyin ədalətsiz olduğunu hesab edirsinizmi? Bəli, ədalətsizdir. Comment croyez-vous? Qu'est-ce qu'il faut faire pour approfondir les relations? Parce que monsieur. Sizce əlaqələri daha da dərinləşdirmək üçün nə etmək lazımdır? Cənab Feyziyev bildirdi ki, Avropa İttifaqı ilə Azərbaycanın əlaqələri çox yaxşıdır. La politique de voisinage européenne qui est très importante. La France, qui a l'Agence française de développement, qui est prête à aider. Bəli, Avropa qonşuluq siyasəti çox əhəmiyyətlidir. Fransa hökuməti və Fransa İnkişaf Agentliyi mina təmizləmə əməliyyatlarına töhfəsini verə bilər. Xüsusən də piyadalar əleyhinə minalar. Zənnimcə münasibətləri normallaşdırmaq vaxtı gəlib. Ermənistan seçki ərəfəsindədir. Electoral en Arménie, c'est aussi très important de pouvoir avoir un président qui a en fait inanmaq istəyir ki, hakimiyyətə məğlubiyyəti qəbul edənlər gələcək. Yeni hökumət münaqişəyə meyilli olmayacaq. Uzun müddətdir. Avropa Şurası Parlament Assambleyasında Azərbaycanlı deputatlar fəaliyyət göstərir. Asim Mollazadə, Səməd Seyidov və onun dostları. Onlar uzun müddətdir işğal olunmuş ərazilərdəki məscid və digər abidələrin dağıdılmasını pisləyirlər. Lakin onları dinləyən olmadı. Mən 20 ildə Avropa Parlamentindəyəm. 20 ildən çoxdur Azərbaycanlı deputatlar işğal olunmuş ərazilərdəki Azərbaycan mədəniyyət nümunələrinin dağıdılmasını gündəmə gətirirlər. Bugün isə eşidirik ki, kilsələr dağıdılıb. Amma məscidlərin dağıdılmasından danışılmayıb. UNESCO-nun missiyası hər iki tərəfi dinləməlidir. Təkcə Ermənistanı deyil. Donc ce qui va se passer c'est qu'il y aura təşkilatlar, xüsusən də UNESCO tərəfsiz olmalı. İşğaldan sonraki missiyalar məscidlərin də dağıdılmasını müəyyən etməlidir. Donc nous ce qu'il faut qu'on fasse c'est qu'on respecte l'équilibre. Il faut qu'on respecte l'équilibre des institutions internationales et de l'UNESCO en particulier. Bugünün tələbi sülhün bərqərar olması üçün tərəfsizliyi təmin etməkdir. Il y a des biens et des mosquées qui ont été démolis par les Arméniens. Donc il faut que la mission soit équilibrée. Et le travail qu'on va avoir maintenant à faire, c'est de rééquilibrer la situation pour pouvoir construire la paix. Et je crois qu'on a beaucoup de travail. Xanım Gulen'in dediği fikirlerde müəyyən qədər həqiqət var. Fransa cəmiyyətinin bir qismində Azərbaycan haqqında təsəvvürlər yanlışdır. Amma bu yanlış təsəvvürləri kim yaradır? Əslində elə UNESCO kimi, Human Rights Watch kimi, Transparency International kimi erməni maliyyəsi ilə çalışan beynəlxalq təşkilatlar bu yanlış təsəvvürü yaradır. Və Madam Gule deyir ki, tutaq ki, Avropa Parlamentində, Fransa hakimiyyətində, hökumətində yəni olan qüvvələr Azərbaycan qarışdırırlar da. Bəli, Azərbaycanla Türkiyəni. Amma mən elə düşünmürəm Cahangir. Onlar xalq bilməyə bilər bəlkə də müəyyən bir kəsimi. Amma siyasətlə məşğul olan insanlar əzbərdən bilirlər Azərbaycan siyasətini. Sadəcə burada ikili standartlar, qərəzli yanaşma bunu açıqlamaq lazımdır. Siyasətlə məşğul olan, xüsusilə Fransa kimi bir ölkədə və Avropanın istənilən ölkəsində siyasətlə məşğul olan insanlar real həqiqətləri bilməmiş deyirlər. Amma bu həqiqətlərin hansı maraqlara xidmət edib-etməməyindən asılı olmayaraq onlar öz davranışlarını və münasibətlərini ifadə edirlər. Sadəcə 44 günlük savaşın gedişində biz bunun bir daha şahid olduq və çox nümayişkaranə şəkildə Fransa prezidenti münaqişə tərəflərindən birinin bir mənalı olaraq tərəfini saxladı. Ki, bu nə beynəlxalq hüquq normaları ilə, nə Fransanın özünün siyasi mövqeyi ilə haqq qazandırıla bilməz. Və məhz bu cür iki özünün dediyi sözlə ki, qis ki, ləvə deyil, prezident Macron, ləvə deyil ki, internasionalman
Beynəlxalq hüquqa görə Qarabağ və ətraf ərazilər Azərbaycan torpağıdır. Lakin buna rəğmən Fransa rəhbərliyi açıqca Ermənistanı müdafiə etdi. Bu da başa düşülən deyil. Bir daha deyim ki, Fransa'daki vəziyyət Azərbaycanı müdafiə etmək baxımından çox çətindir. Lakin mən doğru tərəfdəyəm. Siz Azərbaycanı sona dək müdafiə edən yeganə senatorsunuz. Biz bunu heç vaxt unutmayacağıq. Sağ olun. Bu kimi ikili baxış, ikili siyasi addımlar, ikili münasibət nə Fransa siyasətçilərinə, nə ümumiyyətlə Avropa siyasətçilərinə hörmət gətirmir və ölkənin nüfuzuna da artırmır. Digər məsələ, Türkiyə ilə Azərbaycan arasındakı yaxın münasibətə Fransada və Avropada qısqanc münasibət və yaxud bu yaxınlıqdan onların xoşunun gəlməməsi bizi qətiyyən maraqlandırmır. Türkiyə və Azərbaycan tarixən öz dostluq və qardaşlıq əlaqələrini bütün tarixdən keçirib gətirib və gələcəyə də bu qardaşlıqla gelirlər. Və biz bu Azərbaycanın üzləşdiyi, münaqişənin davam etdiyi və həll olunduğu zamanlarda da kimin kim olduğunu artıq gördük. Və buna görə Avropa siyasəti bizə çox şeylər vəd edə bilər. Amma bu vədlərin nə dərəcədə doğru olub-olmaması və nə dərəcədə həyata keçib-keçməməyi biz artıq bu sınaqdan çıxmışıq və bilirik ki, Avropa siyasəti real politika əsaslanır. Real politik o siyasətdir ki, əgər Avropanın bu bölgədə marağı varsa, onların birinci və əsas marağı öz maraqlarını təmin etməkdir. Azərbaycanın öz torpaqlarını işğaldan azad etmək marağı bu 30 il ərzində heç bir beynəlxalq təşkilatın və heç bir Avropa dövlətinin siyasətinin mərkəzində yer almayıb. Türkiyədən başqa. Tamaşaçılar, yəqin ki, Cavanşir müəllimin sözlərinə diqqət edirsiniz. Cavanşir müəllim bildirir ki, ədalət ortalıqda ola-ola. Azərbaycanın haqlı mövqeyi, belə deyək, açıq-aşkar bir faktdır, aksiomadır, sübuta ehtiyacı yoxdur. Amma bütün bu reallıqları görə-görə, bilə-bilə yenə də ölkəmizə qarşı ədalətsiz edirlər. Düzdür, Cavanşir müəllim? Bəli, bəli. Və bütün bunların sonunda biz artıq çıxarları naminə, maraqları naminə ölkəmizə qarşı ədalətsizdir. Bütün bunların sonunda biz artıq hər hansı bir Avropa ölkəsindən və ya beynəlxalq qurumdan öz gələcəyimizi planlaşdırmaq üçün, öz siyasətimizi müəyyənləşdirmək üçün heç bir yardım, kömək və ya göstəriş və ya məsləhət tövsiyə istəmirik. Azərbaycan öz yerləşdiyi bölgəni kifayət qədər açıq aydın görür və bölgənin perspektivlərini açıq aydın görür və bu perspektivlərə müvafiq olaraq öz həm daxili siyasətində, həm xarici siyasətində müvafiq addımlarını atır. Bəli, və onun nəticəsidir ki, Nizami Gəncəvi adına Beynəlxalq Mərkəzin keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf Əməkdaşlıq Perspektivləri video formatda keçirilən bu konfransda dünya liderləri, yəni müəyyən o həqiqətləri ortalığa qoymuş, əzbərləri pozmuş Azərbaycan liderindən məsləhətlər, tövsiyələr istəyirlər. Nə üçün dünyanın gələcəyi necə olacaq, ayrı-ayrı bölgələrdə mövcud problemlərin həlli üçün nələr etməlidirlər? Bəli. Elə deyilmi, Cavanşir? Və Azərbaycan tərəfindən bu münaqişəyə son verilməsi, bu şəkildə sonuçlandırılması əslində bir presedentdir. Dünyadakı bir çox münaqişələr üçün presedentdir. Biz həmişə alışmışıq o inanca ki, həqiqət nazirlər amma üzülməz. Əvvəl-axır ədalət qalib gələcək. Amma bu ədalətin öz-özünə qalib gəlməsi mümkün deyil. Bunun üçün Azərbaycan misalında biz gördük ki, nələr lazımdır. Bütün xalqın yekdilliyi, bütün xalqın qarşısına qoyduğu məqsəd və məramın birliyi və nəhayət heç kimdən, heç bir beynəlxalq təşkilatdan, heç bir xarici ölkədən kömək, yardım gözləmədən öz gücünə arxalanıb, öz problemini həll etmək bu kimi münaqişələrin həll olunmasının optimal yoludur. Bəli. Cavanşir müəllim, bugün biz bilirik ki, dünya dialog və inkişaf naminə Ümumdünya Mədəni Müxtəliflik günüdür və bununla əlaqədar ölkəmizin birinci vice-prezidenti Mervan xanım Əliyevanın paylaşımı olub və bu həmin paylaşımı mən istərdim ki, Madam Qule üçün oxuyaq və Azərbaycanın hansı dəyərləri təbliğ etdiyini bir daha özü də görsün və buna belə deyək münasibətini bildirsin.
Madame Goulet, donc vous savez, aujourd'hui, le 21 mai, c'est la journée mondiale de la diversité culturelle. Xanım Goulet, bugün 21 May mədəni müxtəliflik günüdür. Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyeva bununla bağlı müraciət yayıb. Sizə oxumaq istəyirəm. Sur cet événement important mondial et je voudrais citer donc quelques phrases de cette de ce message et je comme ça après je veux avoir donc votre commentaire sur ce sujet. Donc madame Əliyeva elle dit que aujourd'hui bugün 21 may diyalog və inkişaf naminə dünya mədəni müxtəliflik günüdür. Bugün dünya xalqlarına bir-birini daha yaxşı anlamağı və başqa millətlərin dəyərlərinə hörmət etməyi öyrənmək imkanı verir. Məhz humanitar əməkdaşlıq, mədəniyyətlər arası əlaqələr, başqa mədəniyyətin qavranılması, onu anlamaq, mahiyyətinə varmaq, kömək etmək cəhdləri müasir dünyamızın tez-tez üzləşdiyi ksenofobiya və terrorizm kimi negatif hallara qarşı mübarizədə çox mühüm silahdır. Mən dünyanın bütün xalqlarına səmimi qəlbdən möhkəm can sağlığı və xoşbəxtlik, bütün ölkələrə firavanlıq, sülh, əmin-amanlıq və təhlükəsizlik arzulayıram. Xanım Mehriban Əliyevanın müraciətindən xəbərim var. Mən də bildirmək istəyirəm ki, reallığı görmək istəyən Azərbaycana gəlsin. Burada xristiyan da var, yahudi də. Une loi sur le séparatisme pour éviter Baxın, les extrémistes. Fransada separatizm haqqında qanun var. Azərbaycanda isə belə qanuna ehtiyac yoxdur. Parce que la société est intrinsèquement, fondamentalement laïque. Çünki xalq dünyəvidir. Bir-birinə qarşılıqlı hörmət, dinlər arası və xalqlar arası dialoq mövcuddur. Donc, au lieu de venir critiquer l'Azerbaïdjan pour des raisons extérieures et à cause de lobby, moi je crois que les gens de Azərbaycanda həmişə belə olub. Ona görə də lobbinin təsiri ilə tənqid etmək yerinə insanlar gəlib vəziyyəti öz gözləri ilə görməlidirlər. Exactement dans les critères de tout le monde et c'est pas exactement l'idéal, mais en France non plus c'est pas l'idéal. Vous voyez ce qui se passe aujourd'hui? On a eu les gilets jaunes, on a eu plein de problèmes, on a des problèmes Bura müxtəlifliklər ölkəsidir. Fransada isə ekstremizm, dini dözümsüzlük problemləri var. Bura gəldikdə isə dinlər arası dialoqun şahidi oluruq. Bu bir model deyil, tarixi ənənədir. C'est un modèle qui existe depuis la création de l'État d'Azerbaïdjan. Ça a toujours été comme ça ici. Bu model Azərbaycan dövləti yaranandan bərqərar olub. Hər zaman belə olub. Azərbaycanda antisemitizm və dözümsüzlük olmuyor. Bir sözlə, 21 may əsl Azərbaycanın günüdür. Siz müsahibənizdə demişdiniz ki, Qarabağa getmək istəyirsiniz. Bəli. Pour l'instant, vous êtes en visite en Azerbaycan. Bu dəfəki gəlişinizdə arzunuzu reallaşdıra bildinizmi? Demain, je vais au Karabakh, partie de l'Azerbaïdjan. Sabah mən Azərbaycanın bir parçası olan Qarabağa gedəcəm. Vous savez la formule célèbre de dire qu'on peut pas voir le Karabakh. Qarabağı qəlbimlə gördüyüm kimi gözümlə də görəcəm. Je suis très contente. Merci beaucoup madame Goulet. Yəni mənim siz nəsə əlavə eləmək istəyərdiniz bu mühüm cümlə əlaqədar. Çünki həqiqətən də bugün dünyanın dialoqa böyük ehtiyacı var. O nöqtəyi nəzərdən ki, hər tərəfdə biz münaqişələri, etnik zəmində münaqişələri müşahidə edirik. Müəyyən mənada Madam Gulenin söylədiyi kimi bir-birlərinə qarşı heç bir tolerantlıq göstərilməyən cəmiyyətlər də var və s. Və belə bir vaxtda biz bu cür tədbirləri keçiririk. Hamı da görür məsələləri. Bəli, Mehriban xanım Əliyevanın bugünkü paylaşımı doğrudan da Azərbaycanın əsl həm siyasi, həm mədəni simasının göstəricisidir. Yəni, xanım Gulenin də qeyd etdiyi kimi, Azərbaycanda tolerantlıq, multikulturalizm bugünün məhsulu deyil. Bu, əsrlərdən keçib gələn həyat tərzidir və bunun təbliğ olunması və Azərbaycana qarşı qərəzli fikirlər, mülahizələr irəli sürən siyasətçilər tərəfindən bunun öyrənilməsi olduqca vacibdir, əhəmiyyətlidir. Çünki o zaman onlar özləri də Azərbaycanda multikulturalizmin həqiqət olduğuna inanacaqlar. Çünki əgər Avropanın mərkəzində yaşayaraq, Avropa dəyərlərini əllərində şüar edərək multikulturalizmə inanmayan siyasətçilər qloballaşan dünyada hansı siyasəti yürüdə bilərlər? Bəs Azərbaycana qarşı qərəzli münasibətlərin kökündə də məhz bu qeyri-müəyyənlik dayanır. Və bu baxımdan mən xanım birinci vitse-prezidentin
paylaşımını bütün dünya ölkələrinə və dünyanın bütün siyasetçilerine vacib bir mesaj hesab edirəm. Bəli, bundan əvvəl də Mehriban xanımın paylaşımları olmuşdu. Ən kritik belə deyək, zamanlarda, misal üçün erməni lobbisi bilirik ki, Los Angeles'də Azərbaycanlara qarşı hücumlar təşkil etmişdi. Müxtəlif səhvkili bu cür vandalı aktları nümayiş etdirmişdi. Və həmin vaxtda da Mehriban xanımın belə deyək, müraciətlərində dünya Azərbaycanlarına vurğulanırdı ki, biz onlara bənzəməməliyik. Faktik olarak hem müharibənin gedişində də və bugünkü şəraitdə də biz heç kimə bənzəmədik. Qədim və dərin mədəniyyətə, zəngin mədəniyyətə sahib, dəyərlərə sahib xalq olduğumuzu sübut etdik. Canışım, belə deyilmi? Şübhəsiz, Azərbaycan tarixin bütün dövrlərində həm siyasi nöqtəyi nəzərdən, həm humanitar müstəvidə öz alicənablığını, öz multikultural təbiətini hər zaman göstərib. Təsadüfü deyil ki, İpək yolu üzərində yerləşən bir ölkə kimi və İpək yolu üzərində yaşamış və nəsillər dəyişmiş bir xalq üçün multikulturalizm çox doğma bir dəyərdir. Yəni, həyat tərzidir. Və bunun bu hissiyatlardan, bu həyat tərzindən uzaq olan xalqlara və millətlərə öyrədilməsi və aşılanması hal-hazırda Azərbaycanın apardığı beynəlxalq siyasətin də bir tərkib hissəsidir artıq. Bəli. Okay, merci beaucoup, je vous remercie. Xanım Gülə, bir daha sizə təşəkkürümüzü bildiririk maraqlı fikirlərinizə və iştirakınıza görə. Sizə də minnətdarlıq eləmək istəyirəm. Merci, madam. Çox sağ olun. Encore une fois. Beləliklə, əziz tamaşaçılar, bugünkü proqramımızın qonaqlarını bir daha sizə xatırlatmaq istərdim. Azərbaycan-Avropa İttifaqı Parlament Əməkdaşlıq Komitəsinin həmsədri Cavanşir Feyziyev və Fransa Senatının Qanunvericilik Komissiyasının vitse-prezidenti madam Nathalie Goulet əsas məsələlərin qonaqları oldular. Bugün sözsüz ki, biz Azərbaycanın xarici siyasətinin mühüm istiqamətlərini müharibədən sonra, 44 günlük vətən savaşından sonra bölgəmizə yaranmış yeni reallıqları geniş şəkildə müzakirə etdik. Beləliklə, əsas məsələ tokşosuna baxdınız. Sağ olun, gələn görüşlərə dək.